Əvvəllər xarici filmlərdən şəhərdə hər addım başı musiqiçilər olduğunu görərdik. Dövr dəyişib və bu gün Bakıda da küçə musiqiçilərini görmək mümkündür. Bəs görəsən, niyə əcnəbi ölkələrdə küçə musiqiçiləri arasından dünya ulduzuna çevriləcək insanlar çıxır, amma bizdə yox? Küçə musiqi mədəniyyəti xarici ölkələrdə daha çox inkişaf etsə də, nədənsə Azərbaycanda bu sahəyə bir qədər biganə yanaşılır. Bu mövzu ilə bağlı hərə bir səbəb göstərir. Bəstəkar Gövhər Həsənzadə isə şəhərdə küçə musiqiçilərinin çoxalmasını müsbət hal kimi dəyərləndirir. Çox tanınmış musiqiçilər öz fəaliyyətlərini tamaşaçıya deyərdim, dinləyiciyə. Səhnəsiz ilk küçədən, yəni açıq arenadan təqdim edib, belə deyək. Onun hansı məkanda ifa eləməsinə asılı olmayaraq, o insan sənət adamı olaraq qalır, sənətkar olaraq qalır. Amma küçələrdə öz bacarığını göstərən musiqiçilər hallarından məmnun deyil. Bildirirlər ki, musiqiləri şəhər sakinləri tərəfindən bəyənilir, lakin hüquq mühafizə orqanlarının əməkdaşları onlara küçədə ifa etməyi qadağan eləyir. Çox gözəl olur. Yəni, bəyənməyən insan olmur, belədir. Polis əməkdaşlarımız, mühafizə ərazilərimizdə olan qoymurlar işləməyə, belə tanışmaya. Polislər deyir ki, olmaz, yəni, icazə yoxdur. Yəni, həm küçə sənəfi gedir, icazə yoxdur. Vəkil Vüqar Babayev polisin bu qadağasını hüquqi cəhətdən izah etməyə çalışır. Bildirir ki, şəhərin müxtəlif yerlərində ifa edən musiqiçilərin məqsədi pul yığmaq olduqda polis onların fəaliyyətini qadağan eləyə bilər. Çünki bu, küçə ticarəti sayılır. Bizdə Bakı şəhərində küçə ticarətinə ümumiyyətlə icazə verilmir. Yalnız xüsusi ayrılmış yerlərdə Bakı Şəhər İcra Hakimiyyətinin razılığı ilə bu mümkündür. Eyni zamanda həmin şəxslərin heç ümumiyyətlə, belə deyək ki, vergi orqanlarında qeydiyyatı belə mövcud deyil. Halbuki onlar gəlir əldə edirlər və əldə etdikləri gəlirdən mütləq qaydada vergi ödəməyə borcludurlar. Küçə musiqiçilərinin fəaliyyəti vətəndaşlara narahatlıq verə biləcəyi təqdirdə də qadağan edilə bilər. Bu hissədə yaşayış bir massivi olur. Orada asayişin qorunması məsələsi var. Rəsmi idarələr, qurumlar var. Yol hərəkəti qanun qaydaları var, məktəblər var, filan var. Bunları nəzərə alaraq elə harda istədim, orada durdum, ifa elədim deyilən bir şey yoxdur. Paytaxt sakinlərinin də küçə musiqiçiləri ilə bağlı fikirlərini aldıq. Küçələrdə musiqinin olması insanların əhval-ruhiyyəsini yüksək saxlayır. Yəni, məncə müsbət bir şeydir. Bayağı mahnılar, ifa eləməsələr daha gözəl olar. İnkişafə doğru gedir də. İnsanlarda mədəniyyət çoxalır. Vəkil Vüqar Babayev bütün küçə musiqiçilərinin istedadlı olmasını deyənlərlə də razılaşmır. Hətta eləsi var ki, musiqi alətində çox bir kör təbii formada da ifa eləyir, amma yenə də orada ifa eləyir, məqsədi pul toplamaqdan ibarətdir. Bəstəkar Gövhər Həsənzadə bir qədər fərqli düşünür. Bəziləri buna başqa rəng geyindirir ki, gör yazıq musiqiçi nə gündədir ki, ehtiyacı var çıxıb küçəyə. Xeyr, yəni əgər o maddi baxımdan o ehtiyacı varsa, o başqa işlərdə görə bilər və utanar bəlli eləsin ki, bu musiqiçidir. Bəziləri hesab eləyir ki, pul yığmaqla şəhərin küçələrində bacarığını göstərən musiqiçilərə tətbiq olunan qadağanın nəticəsidir ki, ölkəmizdə küçə musiqisi inkişaf etməyib, bunun doğru olub-olmadığını deyə bilmərik. Bildiyimiz odur ki, həqiqi istedad olduğu mühitdən asılı olmayaraq, hər zaman özünə yol cıza bilir.